Rusiyanın Xabarovsk diyarının Komsomolskna Amure şəhərində Rosqvardiyanın yerli bölməsinin binası yandırılıb. Məlumatı Rusiya Telegram kanalları yayıb. Yerli sakinlərdən biri yanacaqla dolu kanistri binanın girəcəyində yandırıb. Nəticədə binanın giriş hissəsində yanğın baş verib və ciddi ziyan dəyib. Hadisəni törədən şəxs saxlanılıb. Xatırladaq ki, son vaxtlar Rusiyada inzibati binaların, xüsusilə də hərbi komissarlıqların yandırılması halları artıb.